Azərbaycana 4 dəfə səfər etmişəm. Azərbaycanla bağlı yalnız xoş xatirələrim var. İlk dəfə 1970-ci illərdə filmimin premyerasına gəlmişdim. Xatırlayıram ki, tamaşaçılar izləyərkən göz yaşı axıdırdı. Filmin ortasında isə hətta söylədilər ki, tərcüməyə belə ehtiyac yoxdur. Hər kəs türk dilini çox gözəl başa düşür. İlk səfərimdə neft qoxusunu canına çəkmiş Xəzərin sahilində şəhəri gördüm. Oxaz xəbər verir ki, bu sözləri Türkiyənin məşhur aktrisası Türkan Şoray Nargiz Magazinə verdiyi müsahibəsində dilə gətirib. Bakı barəsində fikirlərini bölüşən türk dünyasının məşhur aktrisası növbəti səfəri zamanı hətta dilinin tutulduğunu deyib. Növbəti dəfə müstəqil Azərbaycana gəldiyimdə dilim tutulmuşdu. Məni nağıllar şəhəri adə edirdi. Buraya səfərim gecə saatlarında təsadüf etdi. Şəhərin bütün binaları işıqlandırılmışdı. Sanki nağılda idim. Hətta yanacaq doldurma məntəqələri də nağıl evləri kimi görünürdü. Burada bir çox məşhur brend butiklər var. Özünü Avropada kimi hiss edirsən. Bu illər ərzində hər şey çox dəyişib. Azərbaycan xalqı o qədər mehriban və istiqanlıdır ki, sizin ölkənizi mən ikinci evim kimi qəbul edirəm. Azərbaycana gəldikdə özümüzü doğma məmləkətdə hiss edirik. Bu şablon ifadə deyil, həqiqətən belədir. Burada mənə böyük qayğı və diqqət ayrılırlar. Türkan Şoray xalq artisti millət vəkili Zeynəb Xanlarova ilə rəfiq olduğunu vurğulayaraq onunla bağlı xatirələrini bölüşüb. Zeynəb Xanlarova ilə çox yaxşı dostluq. Bir dəfə o mənə gözəl bir üzük hədiyyə etmişdi. Zeynəb xanım Türkiyəyə gəldiyində bir neçə dəfə mənim qonağım olub. Tez-tez çay süfrəsi arxasında söhbət etmişik. Azərbaycana son səfərim zamanı mənə oteldə baş çəkmişdi.